Değerli izleyicilerimiz, bugün sizlere Azerbaycan'ın müstəqilliyi, ərazi bütövlüyü uğrunda mərtliklə döyüşüb qəhrəmancasına şəhid olan xüsusi təyinatlı qardaşlarımızdan danışacağım. Azərbaycanın xüsusi təyinatlı qüvvələri 30 aprel 1999-cu ildə Azərbaycan Respublikasının Müdafiəsi Nazirliyi tərəfindən Baş Qərargahın tabiçiliyində yaradılıb. Xüsusi təyinatlı qüvvələrdə xidmət etmək 6 ay ərzində təşkil olunmuş kurslarda dözümlülük və cəsarət tələb edir. Azərbaycanın ən güclü qoşun növü sayılan bu quruma qəbul olmaq elə də asan başa gəlmir. Bura gələn 500 nəfərdən kurs sonrası yalnız 30 nəfəri qırmızı bərət sertifikatı ala bilər. Onların şuarı görünmədən görmək, ölmədən dönmək, rəngləri isə qırmızı və mavidir. Xüsusi təyinatlarımızın da tək məqsədi var idi. Azərbaycan naminə vuruşmaq və Azərbaycan naminə yaşatmaq. Bu 44 günlük müharibədə Azərbaycanın Qarabağa qayıtmasında igidlik göstərən xüsusi təyinatlı igidlərimiz qəhrəmancasına şəhid olurlar. Qarabağı biz almadıq. Qarabağı başına qara bağlayan, gözünün yaşı qurumayan anaların şəhid oğulları aldı. Qarabağı döyüş meydanında əllərini, ayaqlarını, gözlərini itirən igidlər aldı. Qarabağı kim olduğunu xatırlamayan, qulaqları dili batan oğullar aldı. Qarabağı biz istevlərimizdə yatarkən döşəyi vətən torpağı, yastığı vətəndaşı olanlar aldı. Qarabağ bizlərdən çox onların haqqıdır. Haqqınızı halal edin. Ey ermənilər və onların havadarları, baxın, diqqətlə baxın. Azərbaycanın necə mərd igid qorxmaz övladları var. Biz sizlərə səslənirik. Sizlər, bəli, sizlər və sizə dəstək olanlar. Dünən uğursuz oldunuz, bugün də uğursuz oldunuz, sabah da uğursuz olacaqsınız. Çünki bu millətin hər bir fərdi öz vətənini, öz bayrağını, öz dövlətini qarşılıqsız sevir. Bizdə Mikayıllı Mikayıl bezməz, nə etsəniz də Əbdülrəhmanov Elvin əl çəkməz. Bizlər vətən uğrunda həlak olmuruq, bizlər vətən uğrunda şəhid oluruq. Son sözümüz isə vətən sağ olsun. Məzarı cənnət olan şəhidlərimiz, Azərbaycan Vətənpərvərlər Partiyası adından sizlərə Allahdan rəhmət, ailənizə isə səbir diləyirik. Başın sağ olsun vətən!